بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، على سيدنا نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. Birinci əziz və dəyərli müsəlman bacı və qardaşlarım, ilk öncə özümə, sonra sizin hər birinizə uzun və böyük olan Rəbbimizdən haqq təqvasılı qorxmağı nəsib edirəm. Həqiqətən də Allah Subhanə və Teala mübarək kitabında buyurur ki, sizin ən hörmətiniz Allahın dərgahında Allahdan ən çox qorxanınızdır. Rəbbimizdən qorxmaq, üzərimizdə olan əmrlərini yerinə yetirmək və nəyə ki bizlərə qadağan edibsə və nədən ki çəkilməyə əmr edibsə o şeylərdən uzaq durmaqla bu təqva sifətini qazanmaq olar. Bugünkü mövzumuz, dəyərli qardaşlarım, dəyərli bacılarım, yəni müsəlmanların ən çox, belə deyə də, bu haqda verdikləri suala əsasən bu mövzunu hazırlamışıq və inşallah bir neçə dərs bu mövzu ilə bağlı bir neçə dərs, yəni qısa şəkildə bir neçə dərs hazırlayacaq və çalışacaq ki, ətraflı olaraq bu mövzu ilə çıxan bütün suallara toxuna. Və bu da səhv səcdəsi barəsindədir. Səhv səcdəsi barəsindədir. Çünki bu günləri istər WhatsApp vasitəsilə, istər Facebook, istər telefon zəngi ilə verilən sualların əgər gün ərzində bir 10 dənə sual verilsə, o 10 dənə sualdan ən azı 5-i səhv səcdəsi ilə bağlıdır. Soruşulur ki, mən filan sözü deməmişəm, buna görə səhv səcdəsi etməliyəm, yoxsa bir rükət əlavə qılmalıyam, və yaxud da filan hərəkəti buraxmışam, və yaxud da məndə şübhə yaranıb, 3 rükət qıldım, yoxsa 4 rükət qıldım namazı. Yəni, verilən suallar çoxdur və əksər suallar da bu səhv səcdəsi ilə bağlıdır. Və mövzuya keçməmişdən öncə dəyərli müsəlmanlar, yəni qısa bir xatırlamanı eləyim ki, Allah sonsuz sayda həmd sənalar olsun ki, namazın vacibiyyətləridir, namazın rükunlarıdır, namazın şərtləridir, namazın sünnətləridir, namazı pozan və pozmayan əməllər, həmçinin namaz vaxtı bəyənilən əməllər barəsində dərslərimiz var. Və istəyənlər YouTube kanalımıza girib, bu dərslərə baxıb, bu hərəkətləri öyrənə bilər. Çünki bunlar səhv səcdəsini edə bilmək üçün yəni, mütləqdir ki, bunlar öyrənilsin, yəni, bunlar əzbərlənsin və yadda saxlansın. Vallahi ki, bircə dəfə sən namazın vacibiyyətləri 8-dir. Namazın rükunları 14-dür. Həmçinin namazın sünnətlərinə gəldikdə onların sayı da haradasa deməli 17, 16, 17 alimlər olaraq namazın sünnətlərini qeyd ediblər. Bunları bir dəfə öyrənməklə, bircə dəfə əzbərliyib yadda saxlamaqla sən artıq nə zaman səhv səcdəsi etmək lazımdır və yaxud da nə zaman bir rükət qılıb səhv səcdəsi etmək lazımdır, bunlar hamısı biləcəksən. Və bu səndən tələb olunan sadəcə bu məsələlərin üzərində oturub bu şeyləri əzbərliyib yadda saxlamağındır. Yadda saxladıqdan sonra artıq bu barədə səndə bir daha suallar əmələ gəlməyəcək. Və inşallah bu günləri Allah Subhanahu taala izni ilə səhv səcdəsi barəsində danışacağıq. Söylədiyim ki, bir neçə dərs hazırlayacağıq bu barədə ki, müsəlmanlar üçün rahat olsun dinləyib qulaq asmaq. Və hər bir kəsdən də nəsihətimiz, tövsiyəmiz olur ki, dəyərli müsəlman bir kağız, yəni bir qələm götürüb onların hamısını qeyd almaq və əzbərləyib yadda saxlamaq. Səhv səcdəsi nədir, dəyərli müsəlmanlar? Səhv səcdəsi, alimlər söyləyirlər ki, namazın sonunda buraxılmış hər hansısa bir xələlin tamamlanması üçün edilir. Yəni, səhv səcdəsi şəriətdə namazın sonunda, namazın əsnasında hər hansısa bir xələlin tamamlanması üçün edilir o səhv səcdəsi. Və o səhv səcdəsini sən etməklə namazda olan o xələlin, yəni boşluğun, hər hansısa bir naqisliyin və yaxud da artırmanın nədir, yerini tamamlamış olursan. Və alimlər də söyləyirlər ki, Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərini nəzər alaraq söyləyirlər ki, səhv səcdə 3 dənə səbəbdən edilir. Səhv səcdəsi 3 səbəbə görə edilir. Birincisi, əgər şək və şübhə olarsa, ona görə edilir səhv səcdəsi. İkincisi, edilir, ona ziyadə deyilir, yəni artırılmağa görə edilir namazda. Və üçüncüsü edilir ki, naqs, yəni ki, namazda nöqsan olarsa, azaltma olarsa namazda və yaxud da hər hansı bir hərəkəti buraxarsansa, buna görə edilir səcdəsi, səhv səcdəsi. Yəni bu 3 dənə haldan başqa şeyə görə səhv səcdəsi edilmir. Və inşallah biz də hərəsini ayrı-ayrılıqda dərs kimi keçəcəyik ki, dinləyənlər üçün daha rahat olsun başa düşmək. Və bilirsiniz ki, Allah Rəsulü sallallahu əleyhi və səlləmin səhv səcdəsi barəsində çoxlu hədislər var. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm
ümmətinə buyurardı ki, mən də sizin kimi bir bəşərəm. Sizin unutduğunuz kimi mən də unuduram. Ona görə Allah Resulü sallallahu əleyhi və səlləm buyurardı ki, unutduğum zaman məni xatırladın. Və bu Allah Subhanahu Taala'nın bu ümmətə rəhmətidir ki, peyğəmbərimiz Məhəmməd sallallahu əleyhi və səlləm namazlarda zöhr namazını 2 rükət qılıb və yaxud da 3 rükət qılıb və yaxud da elə namaz olub ki, onu 5 rükət qılıb 4 rükətin əvəzinə. Və bu da ümmətə olan rəhmətidir ki, Allah Taala'nın ki, bizlər Allah Resulü Məhəmməd sallallahu əleyhi və səlləm bu xətaları, bu səhvləri etdiyi zaman biz də onun sünnətinə baxıb necə düzəltməyi, yəni o səhvlərimizdən necə qayıtmalı və düzəltməyi bizə öyrədir Peyğəmbər sallallahu əleyhi və səlləm. Və Allah Resulü s.ə.v-dən çoxlu sayda hədislər var bu barədə. Bəzilərinə inşallah toxunacağıq. Necə ki, bilirsiniz ki, Allah Resulü s.ə.v buyurur ki, azan verildikdə şeytan yel buraxa qaçar. Hətta elə bir məsafəyə qədər qaçar ki, azanın səsini eşitməsin. Sonra qayıdar vaxtilə vəsvəsə etməyə. İqamə verildiyi zaman Allah Resulü s.ə.v buyurur ki, yenə də qaçar. Qaçar ta ki o yerə qədər ki iqamənin səsi gəlməsin və yenidən qayıdar, gələr bəndə, yəni qul namazda olduğu zaman başlayar ona bir vəsvəsə edər. Ta o vaxta qədər ki onda rükətlərin sayında nə etsin? Şübhə yaratsın. Ki hansı rükətdədir? Onu yayındırmaq üçün namazda. Yəni Allah Resulü sallallahu əleyhi və səlləm bunu bizlərə tövsiyə edir. Yəni bunlara bizə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub. Və bu hədislər də onu göstərir ki, namazlarda olan səhvlərin, xətaların tamamlanması üçün mütləq səhv sərcisi edilməlidir. Və söylədiyimiz kimi də səhv sərcisi 3 dənə səbəbə görə edilir. Birincisi şək şübhə, ikincisi ziyadə, yəni artırılma olarsa namazda və üçüncü də nəqs, namazda azaltma nöqsan olarsa. Bu günləri biz inşallah ziyadə, yəni namazda artırılma barəsində danışacaq. Namazda olan artırılma barəsində danışacaq. Deyilir ki, dəyərli qardaşlarım, ziyadə, yəni namazda nəyinsə artıq etmək. Məsələn, səcdənin 2 dənə əvəzinə 3 səcdə etdim. Və yaxud da rukunun 1 ruku əvəzinə 2 ruku etdim bir rükətdə. Və yaxud da 4 rükətli namazı 5 rükət qıldım. 2 rükətli namazı 3 rükət qıldım. Və alimlər söyləyirlər ki, dəyərli qardaşlarım, diqqətlə dinləyin. Kim ki bilə-bilə namazı əlavə edərsə, 4 rükətin əvəzində 5 qılarsa, bilə-bilə o namaz batildir. 2 rükətin əvəzində 3 qılarsa, namaz batildir. Rukunun əvəzində 1 rukunun əvəzində 2 ruku edərsə, namaz batildir, bilə-bilə qəsdli şəkildə edərsə. Yox əgər insan unutqanlıqdan səhvən 4 rükətli namazda 4-cü rükətdən sonra səhvən 5-ci rükətə ayaq üstə qalxarsa, alimlər söyləyirlər ki, əgər insan qalxdı 4-cü rükətdən qalxdı 5-ci rükətə. Və Fatihə surəsini oxumağa başlayanda yadına düşdür ki, artıq 5-ci rükətə qalxıb. Valimlər söyləyirlər ki, Fatihəni dərhal dayandırmalıdır. Harda olmasından asılı olmayaraq Fatihəni dayandırırsan. Fatihəni dayandırıb oxumamağın sənə vacib olur. Əgər oxusan, günah qazanmış olursan. Əgər oxusan, günah qazanmış olursan. Oxumursan, dayanırsan. Mütləqdir ki, vacibdir ki, dayanırsan və oturursan. Oturursan təşəhhüdə. Və deyilir ki, əgər təşəhhüdü oxumamsansa, yəni təşəhhüdü oxumayıb qalxmışdınsa yuxarı, təşəhhüdü oxuyub, salam verib və səhv sərcisi edirsən. Diqqətlə. Oturursan aşağı. Əgər təşəhhüdü oxumayıb qalxmışdınsa, təşəhhüdü oxuyub, salam verib və 2 dəfə səhv sərcisi edib, yenidən salam verirsən. Yenidən salam verirsən. Yox, əgər təşəhhüdü deməli, oxumusansa, təşəhhüdü oxumuşdunsa, qalxmışdınsa ayağa, bu zaman elə oturduğun zaman salam verirsən və ondan sonra Allah Resulü sallallahu əleyhi və səlləm buyurduğu kimi 2 dəfə səhv sərcisi etməklə namazı nə edirsən? Tamamlayırsan. Namazı tamamlayırsan. O ki, qaldı dəyərli müsəlmanlarım, dəyərli bacılarım, qardaşlarım, səhv səcdəsini salamdan öncə etmək lazımdır, yoxsa salamdan sonra bu barədə 9 dənə görüş var. Bəlkə də çoxdur, doğrusunu Allah bilir. 9-a yaxın görüş var. Bir qrup alimlər söyləyirlər ki, bütün səhv səcdələr salamdan qabaq edilir. Yəni, təşəhhüdə oxudun və salam ki verməlisən, salam vermirsən. 2 dəfə səhv səcdəsi edirsən, qalxırsan,
və ondan sonra nə edirsən? Salam verirsən. İkinci rəyə görə bütün səhv səcdələri salamdan sonra edilir. Yəni təşəkkür oxunur, salam verilib, ondan sonra iki dəfə səhv səcdəsi edirsən, salam verirsən. Bu ikinci rəyi söyləyəndən. Bəziləri söyləyirlər ki, dəyərli qardaşlarım, Peyğəmbərimiz Muhammed s.ə.v. hədislərində necə varid olubsa, yəni hansı halda salamdan qabaq edibsə, sən də eləyirsən. Hansı halda salamdan sonra edibsə, sən onu da edir, eləncini etməlisən. Lakin bəziləri söyləyirlər ki, yəni bu cürünə əksinə insanlara, yəni bu cürünə söylədiyilə müsəlmanların əksəri qaçışdırır bunu. Allah aləm, doğrusunu Allah bilir, doğru olan odur ki, dəyərli qardaşlarım, əgər namazın içərisində yadına düşübsə, salamdan öncə, yəni təşəhhüdü oxuyub, qutarandan sonra salamdan qabaq, iki dəfə səhv səcdəsi edib salam verirsən. Yox, əgər namazdan sonra xatırladınsa, onda ibadətdən sonra səhv səcdəsini etməlisən, yerinə yetirməlisən. Necə ki, bu barədə gəlib ki, Allah Rasulü s.ə.v-nə hədisdə ki, bir gün Allah Rasulü Muhammed s.ə.v-nin zöhr namazını 5 rükət qıldı. Yəni, bu ziyadə artırılmağa aiddir. Peyğəmbərim Muhammed s.ə.v 5 rükət qıldı zöhr namazını, sonra ona dedilər ki, namazı əlavə edildi mi? Peyğəmbər s.ə.v buyurur ki, nə əlavəsi? Və dedilər ki, ya Rasulullah, sən 4 rükətli namazı, yəni zöhr namazını 5 rükət qıldın. Sonra Allah Rasulü s.ə.v 2 dəfə səhv səcdəsi etdi, bu səcdələr 2 dəfə səhv səcdəsi etdi və bu səcdələrdən sonra Allah Rasulü Muhammed s.ə.v nədir? Salam verdi. Peyğəmbərimiz Muhammed s.ə.v salam verdi. Bu, dəyərli qardaşlarım, namazda olan, artırılmağa aid olan bölüm idi. İnşallah növbəti dərsimiz şək və şübhəyə aid olacaqdır. Diqqətlə hər birinizdən dinləmək tövsiyə olunur. Dəftər, qələm götürüb qeydlər aparmaq mütləqdir ki, bu şeyləri, məsələləri öyrənəsən. Müvəffəqiyyət Allahdandır. Allah subhanətə dua edirəm ki, Rəbbimiz bu dərslərimizi İslam ümməti üçün Muhammed ümməti üçün xeyirli, faydalı və bərəkətli dərslərdən etsin. Allaha əmanət olun. Növbəti dərslərdə görüşənə qədər. Subhanəkə Allahumma və bihamdik əşhədu an la ilaha illə əntə əstəğfiruka və ətubu iləyk.